Müasir dövrdə ən böyük qorxulardan biri xərçəng xəstəliyidir. Hər il milyonlarla insan bu xəstəliyə tutulur. Təkcə 2020-ci ildə 19 milyon 300 min insana xərçəng diaqnozu qoyulub. Xəstəliyin dəqiq yaranma səbəbləri bilinməsə də bugünə qədər 200-dən çox növü aşkar edilib. Onlardan biri də qidə borcu xərçəngidir. Dünya statistikasına görə bu xərçəng növü 8-ci yerdədir. Torakal cərrah Arif Ağayev STV xəbər açıqlamasında bildirir ki, xəstəlik daha çox kişilərdə rast gəlinir. Həmçinin xəstəliyin əlamətlərindən biri də pasiyentin ciddi şəkildə çək getirməsidir. Qida borusu xərçəngini əsasən 50-70 yaş aralığında kişilərdə rast gəlinsə də, gənc pasiyentlərdə də aşkar olunur. Qida borusu xərçəngi bütün xərçənglər sıralamasında rast gəlmə tezliyinə görə 8-ci yerdə durur. Birinci sıralarda ağciyər kanseri, süd vəzi kanseri, uşaqlıq və ya yumurtalıq kanserləri, mədə kanseri və qida borusu kanseri de biz bu sıralamada bağırsaq kanseri, prostat kanseri və 8-ci yerdə qida borusu kanseri durur. Bizdə də Asiya ölkələrində daha çox yayılmışdır, nəinki soyuq ölkələrdə, soyuq iqlimli ölkələrdə daha çox Yaponiya, Çin və Qazaxıstan, digər Asiya ölkələrində daha sıx yayılmışdır. Bizdə də, İranda da, bizim coğrafiyamızda isə kifayət qədər geniş yayılmışdır. Qida borusu kanserləri adətən irəli yaşlar rast gəlinir, adətən kişilərdə daha çox rast gəlinir və yaşı 60-ın üzərində, amma çox nadirən də 30 yaş civarında da rast gəlməsi mümkündür. Həkimin sözlərinə görə kişilər arasında siqaret çəkmə faizi yüksək olduğundan xəstəlik onlar arasında daha çox rastlanır. Bununla yanaşı qida qəbulu mühüm faktorlardan sayılır. Torakal cərrah qeyd edir ki, isti çay içmə, yanmış və hissə verilmiş qidaların istifadəsi xəstəliyin yaranmasına əsas səbəbdir. Hansı xəstəliklər, hansı zərərli vərdişlər bu qida borusu xərçəngin yaranmasına gətirib çıxarır. Müxtəlif çox çeşidli səbəblər var, amma ən çox rast gəlmə risk faktorları içərisində tabak istifadəsi, yəni siqaret istifadəsi, alkoholun aşırı istifadəsi, genetik faktorlar, yaş faktoru irəli yaşlarda qeyd elədiyimiz kimi daha sıx rast gəlinir və zərərli qidaların düzənsiz, xaotik, tez-tez istifadəsi. Qaynar çay hesab olunur, daha çox fəsfutların kütləvi istifadəsi, kəskin yeməklərin, kimyəvi, yarım sintetik qidaların istifadəsi, bunların içində suşi məsələn yarım sintetik qida sayılır, konservantların aşırı istifadəsi, bunlar bütün bədəndə kanser riskini yüksəldir. Qida borusu kanserində bu silsilədəndir yəni. Xəstəliyin müalicəsinə gəlincə isə mərhələli şəkildə aparılır. Qida borusunun müalicəsi pasientlərə görə dəyişir. Kimyəvi terapiya bəzi xəstələrin ömrünü uzada bilər. Əgər cərrahi müalicə mümkündürsə, bu halda xəstənin vəziyyəti yaxşılaşa bilər. Qeyd edək ki, çox nadir olsa da qida borusu xərçənginin əlamətləri arasında bəzən qanaxmalar da müşahidə oluna bilir. Bu qanaxma ağızdan gələn qandan daha çox bağırsaq qanaması olaraq görülür. Şahnu Qasımova, Əfqan Ələs, STV xəbər.